Ədəhim Niftəliyev. Xoş gəlmisiniz Ədəhim Çox bəy. sağ olun. Sizi salamlayıram bir daha. Çox sağ olun. Minnətdaram ki, belə verilişlərə bizi dəvət edirsiniz. Bu dava düşəndə gördüm Fiqo qolumdan tutub məni. Aparır sudyanın yanına. Bəs doping kontrol, doping kontrol. Mən də deyirəm, hə, nə doping kontrol? Oyun gedir burada. Mən də sıraz özümü yığdım ki, da indi Bəxtiyara bunu belə deyəndən sonra indi Mənə də gör indi deyər. mənə nə deyəcəkdi. Alim Qurbanov danışmayan adam qayıtdı belədir. Mən çıxmıram polyadan. Dedi, hə, yaxşı, çıxmırsan oyuna, amma sakit dur. Bütün komanda gedib ki, indi Kamal Quliyev. Bir də başımızı qaldırdı ki, Kamal Quliyev yoxdur meydançada. Meydançanın o uqlaba xəttində lük var idi, böyük lük. Düşüb Hə, lüka düşüb bir də Kamal axtarırıq. Öpdü. Dedi, "A, vallah sən meydançada nə boyda görsənsən, burada bir damcısan." Ronaldo qoyaram. Cristiano Ronaldo. Düz deyim də o napadaş idi, amma məsəl üçün onun üçün fərqi yoxdur, sağ, sol. Türkiyə, Hakan. Azərbaycan, Vəli Qasımov. Gəlirdim, deyirdim ki, bir ayaqqabıya baxım, görüm kley zadı vurmursan.